manat ünvan borcu var. Ünvanı dəfələrlə cərimə yazılmağına baxmayaraq. Dəfələrlə bu obyektin nümayəndələrinə, bilmək sizə mi, ya işçilərə zəmin, hər hansı formada. Bu obyektin 14.468 manat borcudur. Borcun ödənişinə bağlı heç bir addım atmazsınız. Bir şəkildə bu təmin olunmalıdır, bir şəkildə təmin olunmalıdır. Yəni, yaranmış borc tam şəkildə ödənməlidir. Hal-hazırda istifadəni necə eləyirsiniz? Ya, şılanqı çakramı da çöldü, yolka sulanmırlar qardaşı. Çakram pakını da istifadə edir, nətər eləməliyəm ki? Nəqər bu qədər susuz qalmalıyəm mə? Xətayran Kazımağa küçəsində yerləşən keramika sexi borcu 326 manatdır. Baxış keçirilən zaman məlum oldu ki, sayğacdan kənar əlavə xətdən istifadə edir, tərəfimizdən aktlaşdırıldı və abonenti rayonus kanalları əsə dəvət olundu. Vətəndaşlardan xahişimiz və tövsiyəmiz budur ki, bu cür hallara yol verməsinlər.